Salam əziz dostlar, videoya xoş gəldiniz. Bu gün natural ədədlərin sadə vurğuları ayrılışı Əbub və Əkubdan danışacağıq. Qeyd edelim ki, onlayn dərslərə qoşulmaq üçün buradakı WhatsApp nömrəsi ilə əlaqə saxlaya bilərsiniz. Sentyabrın 1-dən 9 və 10-cularla başlayacağıq. Avqustun 1-dən isə artıq 11-lərlə başlamışdıq. Bütün dərslərin də video qeydi hazırda əlimizdə var. Qoşulanlar o dərslərdən də istifadə edə bilər. Başlayaq birinci sualımızdan. 630 ədədinin neçə müxtəlif sadə vurğu var? Bu tip sualları həll etmək üçün əvvəl nə etməliyik? 630-u sadə vurğularına ayırmalıyıq. Təbii ki, bunun asan yolu nədir? Bir də bunu 630 yazıb bu cür vurğulara ayırmaqdansa, əvvəl bunu 63 vurulsun 10 yazaram. Bilirəm ki, 63 7 vur 9-dur. 10-dakı 2 vur 5-dir. Artıq biraz işimiz sadələşdi. 2 vurulsun 9 yazaram 3-ün kvadratı. Vurulsun 5, vurulsun 7. Kanonik şəkildə həmişə uşaqların olmalıdır. Ədədlər sadə vuruq olmalı. Burada 9 saxlamaq olmaz. İndi neçə müxtəlif sadə vuruğu var deyirsən, baxıram ki 2 var, 3 var, 5 var, bir də 7 var. Bunlar müxtəlif sadə vuruqlar. Amma say olaraq desəydi, deyərdik ki, bir dənə burada, iki dənə burada, üç dənə, dörd dənə, beş dənə sadə vurğu var. Amma sırf müxtəlifləri soruşursa, elə bu gördüklərimiz müxtəliflərdir. Cavabımız A variantı olacaq. Gəldim ikinci suala. Bizə deyir ki, Əkop 30-54 çıxılsın, Əbob 30-54. Gəlin əvvəlcə 30 və 54-ə baxaq. Görək bunlar necə ədədlərdir. 30 uşaqlar 5 dəfə 6-dır. Yəni 2 vurulsun, 3 vurulsun, 5. 54 isə nədir? Deməli 3 dəfə 18, hətta 2 dəfə 27. Yəni 2 vurulsun 27 də 3-ün kubudur. Bax belə beynimizdə düşünə-düşünə işimizi asanlaşdıra bilərik. İndi əbob soruşursa, biz əbob tapanda nə edirdik? Əvvəl buraya yazım əkob 30 54. Çıxılsın əbob 30 54. Bərabərdir. Əkobda deməli nə olacaq? Vuruqlardan qüvvəti böyük olanı götürürük. Səbəb nədir? Çünki ədədi öz içərisində saxlasın. Məsələn, burdan baxıram 2 var. Hər ikisində sadəcə 2 olduğu üçün 2-ni götürdüm. 3-ə gəldim. Burada 3 var, burada 3-ün kubu var. Təbii ki, 3-ün kubunu götürürəm. Bir də burada 5 var, bunda yoxdur. 5-i də götürürəm. Yəni hər şeyi götürürəm. Nə varsa əlimdə götürürəm, amma eyni vuruqlardan qüvvəti böyük olanı götürürük. Çıxılsın. Əbobda isə ortaqları götürürük. Əbob ortaq vuruq deməkdir axı. Ən böyük ortaq bölən. Yəni vuruq ortaq olmalıdır. Məsələn, 2 vuruğu hər ikisində var. Götürdüm. 3 vuruğu bunu sadələşdirim. Çox belə mürəkkəb görünür. Çək. Gəldim pozana. Ha, 3 vuruğu məsələn uşaqlar birində bir dənə var, birində 3 dənə var. Ortaq olan hissəsi nə olacaq? Bir dənə olan. Çünki birində deyək ki 3 manat var, birində 1 manat var. 1 manat hər ikisində var, amma 3 manat hər ikisində yoxdur. Yəni ortaq olan hissə nə deməkdir? 1 manat. Bir dənə 3 vuruğu götürdüm. 5-dəki birində var, birində yoxdur, götürmədim. Deməli əkobda nə edirəm? Belə də deyə bilərsiniz ki, bunu hamısını götürərəm. Burada nə çatışmırsa əlavə edirəm. Məsələn 2-ni götürmüşəm, 2 bir dənə deyə ehtiyac yoxdur. 3 bir dənədir, burada 3 dənə olduğu üçün 2 dənə də götürdüm, 3 oldu. Bunda 5 vardı götürmüşdüm, bunda yoxdur, problem deyil. Amma əbobda isə ortaq olanları götürməliyik. İndi gəlin nə edək? Hesablayaq və cavabı tapaq. Bu olacaq 2 dəfə 27. Hətta işimiz asan olsun. 2-ni 5-ə vuraq, səmərəli vuraq da 10 olacaq. 3-ün də kubu 27-dir. Bu oldu 270. 2 dəfə 3, 6. 264 olacaq bu. C variantı. Gəldim 3-cü suala. 3-cü sualda bizə deyir ki, N-in hansı qiymətlərində əkob N 10 bərabərdir 10-a. Deməli uşaqlar burada ümumiyyətlə əkob nə deməkdir? Ən kiçik ortaq bölünən. Deməli buradakı 10 ədədi həm n-in bölünənidir, həm də 10-un bölünənidir. Bölünənidir. 10-un onsuz da bölünənidir. Ondan işimiz yoxdur. N-in bölünəni olmalıdır. Yəni n 10-un bölənidir. 10-un bölənləri hansılar olacaq? 1, 2, deməli 5, bir də 10-un özü. Bu ədədlər deməli 10-dan biz buna əkob tapsaq cavabımız olacaq elə 10. Digər tərəfdən müəllim sizə bir şey də desin. Biz bilirdik ki ədədin deməli belə deyək 10
n-in bölənidirsə, yaxud n onun böləndirsə fərq eləməz. Biri digərin böləni olduqda kiçik ədəd əbob olur, böyük ədəd əkob olur. Belə aydın göstərim sizə. Əkob deyək ki 24 48. 24 48-in böləndir. Əkob soruşursa 48-dir. Böyüyü yəni. Əbob soruşursa ki, yəni 24. Sadə bir şeydir əslində, bu çətin bir şey deyil. Amma başa düşmək lazımdır ki, əkob soruşanda biri digərinin bölənidirsə, bölən əbobdur. Yerini dəyişməyək. Bölən əbobdur, bölünən əkobdur. Yəni qısaca böyüyü əkobdur, kiçiyi əbobdur. Biri digərini böləndirsə. İndi burada da fikir versəz, n və onun ikisinin birgə əkobu olub 10. Demək ki, n onun böləndir. Yəni 1, 2, 5 və 10 A variantı. Ümid edirəm uşaqlar tam izah eləyə bildim. Gəldim dördüncü suala. Burada məsələ nədir? Əbob soruşur. Əbob deyəndə biz bilirik ki, buradakı alınmış n həm onun, həm də n-in bölənidir. Çünki ortaq bölənləri budur. Ortaq bölənləri budur. Onun da bölənləri hansılardır? 1, 2, 5 və 10. Yəni C variantı. İkisi üçün də eyni cavab oldu. Gəldim 5-ci suala. Vaqifin addımı 80 santimetr, Sabirin addımı isə 70 santimetrdir. Hansı ən yaxın məsafədə onların hər ikisi tam sayda addım atar? Deməli uşaqlar, biz belə düşünürük. Biri məsələn addım atdı 70 santimetr. Yenə atdı 70. Yenə getdi 70. Bu nə qədər sət gedəcək? Digəri isə 80 santimetr. Bundan biraz çox gedir. 80 santimetr. Biraz da bundan çox getdi. 80 santimetr. Bunlar düzdür, görüşməyəcəklər. Amma nə vaxtsa gəlib, məsələn deyək ki, bu keçdi getdi. Məsələn 80 santimetr daha sürətli gedir. Haradasa bunların ayaq izləri üst-üstə düşəcək. Ayaq izləri mütləq üst-üstə düşür. Gəlin həmin ayaq izlərini tapaq. Təbii ki, bu əkobla tapılmalıdır. Çünki biz həm 80-in qatlarını, həm də 70-in qatlarına baxırıq və ortaq qatları olsun deyə bir ədəd tapırıq. Yəni neçə dəfə 80, neçə dəfə 70-ə bərabərlikin bir sualdır bu. Burada yazıram əkob 70 və 80. Burada Evklid alqoritminə görə hər ikisində 10 vurğu var deyə onu çıxartdım kənara. Bu sanki ortaq vurğu mötərizə xaricinə çıxarmaq kimidir. 7, 8. Qarşılıqlı sadə ədədlərin əkobu onların hasili idi. 7 vur 8. Onu da vursam ona olacaq 560. Deməli 560 santimetrdə ayaq izləri üst-üstə düşəcək. Həqiqətən də 560-ı 80-ə böləndə 7 addım deməkdir. 560-ı 70-ə böləndə 8 addım deməkdir. Deməli biri 8 addım, biri isə 7 addım atdıqda bunların ayaq izləri üst-üstə düşər. Gəldim növbəti suala. 6-cı sualda bizə deyir ki, A bərabərdir 6 vurulsun, 15 vurulsun, 21. Sadə vuruq soruşur. Belə eləmək olmaz uşaqlar. Buradan görmək olmaz. Nə eləməliyik? Kanonik şəkildə, yəni sadə vuruqlarına ayrılmış şəkildə gətirməliyik. 6-nı yazaram, 2 vurulsun, 3. 15-i yazaram, 3 vurulsun, 5. 21-i yazaram, 3 vurulsun, 7. İndi sadələşdirib səliqəli şəkildə yazaq. 2-dən 1 dənə idi yazdım. 3-dən isə 3 dənə də yazıram 3-ün kubu. 5-dən 1 dənə, 7-dən 1 dənə. Vurulsun 5, vurulsun 7. Bizdən nə soruşur? Neçə sadə vurğu var? Əslində uşaqlar, sadə vurğu buradan da tapmaq olardı. Diqqətlə baxsaz. Buradan sadə vurğu sayın, görmək olur ki, 1, 2, 3, 4, 5, 6 dənə sadə vurğu var. Elə buradan da bunun qüvvəti 1-dir, bunun qüvvəti 3-dür, 4 oldu, 5 oldu, 6 oldu. 6 sadə vurğu var. Amma müxtəlif sadə vurğu desə, 4 tane diyecektik. Bir verin. Müxtəliflər 4 tane. Eynisini saymırsan da belə deyək. İndi gəldim növbəti suala. 7. Bu ədədin neçə müxtəlif sadə vurğu var? A bərabərdir. 6-nı yenə yazıram. 2 vurulsun 3. 8-i yazıram. 2-nin kubu. 5-i yazıram. 5 vurulsun 7. İndi burada bir dənə 2, burada 3 dənə 2. Bu oldu 2 üzərində 4. Vurulsun 3, vurulsun 5, vurulsun 7. Kanonik şəkildə yazdım. Müxtəlifləri soruşursa gördüyümüz kimi 4 dənə müxtəlif var. Ümumi neçə dənə onlardır? 1, 1, 1, 3 dənə bu, 4 dənə də bu, 7 dənə olacaqdır. 8. A ədədi B-nin böləni olarsa, əbob AB nəyə bərabər olar? Demişdi ki, bir ədəd digərinin bölənidirsə, bölən olan əbobdur, bölünən isə əkobdur. Burada bölən hansıdır? A ədədi B-nin bölənidir. A ədədi bölənidir. Deməli, əbob AB elə A-ya bərabər olar. Əkob AB desə, B-yə bərabər olar. Bu da qeyd eləmək olar əslində. Burada cavabımız nə idi? 6 idi. Gəldim 8-ci suala baxdım. 9-a baxaq.
A və B müxtəlif sadə ədədlər olarsa, əbu-babə nə idi? 2 qarşılıqlı sadə ədədin. Bunlar qarşılıqlı sadədir. Qarşılıqlı sadə ədədlərin əbobları 1 olur, əkobları isə onların hasili olur. Bunlar uşaqlar hazır qaydadır. Bir 6-7 qaydadır. İstənilən qayda kitabından oxuya bilərsiniz. Yəqin ki, oxumusunuz da. Natural ədədlər bölməsində Əbubəkovdan. Hətta YouTube bizim kanalda da izahı var. Yazın Leibniz Akademi, natural ədədlər. Ona aid videolar gələcək. Ümumiyyətlə, istənilən mövzunu yaza bilərsiniz. Düzdür, bəzi mövzulardan izah yoxdur, amma ona aid testlər və s. var. Yəni, nəsə taparsınız yəqin ki. A ədədi B-nin böləni olarsa, əkob-abəni tapın. Demişdik ki, biri digərinin bölənidirsə, bölən əbobdur, bölünən əkobdur. İndi burada bölən A olduğu üçün bölünən B-dir. Onda əkob elə B-yə bərabər olar. A və B qarşılıqlı sadə ədədlər olarsa, əkob-abə dedik ki, onların hasilidir. Bunlar sadəcə sizi yoxluğu görüm, siz bu qaydaları öyrənmisiniz yoxsa yox. Yəni burada fikirləşəsi bir şey yox. A və B natural ədədləri birdən böyük qarşılıqlı sadə ədədlərdir. Əkob AB böl Əbob AB. Burada uşaqlar qarşılıqlı sadə olduğu üçün bunların əkobları hasilləridir, əbobları da 1. AB-ni də 1-ə böləndə elə cavabımız AB olaraq qalacaq. A ədədi B ədədinin bölənidir. Əkob AB çıx Əbob AB. Dedik ki, biri digərinin böləni olduğu zaman əkob böyük olur, əbob kiçik olur. Əkob bölünən olur, əbob bölən olur. İndi burada A ədədi B-nin bölənidir. Deməli B bölünən imiş. Əkobumuz B olur, əbobumuz da A olur. B çıxılsın A. Gəldiyim 14-cü sualdır. Bir də məşhur sualdır uşaqlar. 12-yə, 15-ə və 20-yə böldüyü də qalıqda 3 alınan ən kiçiyi çox rəqəmli natural ədəd rəqəmlərinin cəmini tapın. Biz uşaqlar heç fikir vermək 3 rəqəmli, 5 rəqəmli. Bizə lazımdır ki, biz elə bir ədəd tapaq ki, 12-yə, 15-ə və 20-yə bölünsün. Amma ən kiçiyi olsun. Çünki misillərindən söhbət gedəcək. Biz ən kiçiyini tapaq. Yazıram onda əkob 12, 15, niyə mötərizə qoyduk? Bir də 20. 3 ədədin əkobunu necə tapırsınız? Necə ürəyiniz istəyir tapa bilərsiniz. İstəyirsiniz məsələn 12 ilə 15 ilə əkob taparsınız, sonra tapdığınız əkobla da 20 üçün əkob taparsınız. Yaxud 15 ilə 20 üçün taparsınız, sonra tapdığınız əkobla 12 üçün taparsınız. Ya da ki məsələn 12 və 20 üçün taparsınız, sonra həmin ədədlə də 15 üçün əkob taparsınız. Yaxud da birbaşa da tapmaq olar. Gəlin mən sizə hər iki yolunu deyim. Burada uşaqlar birbaşa nə edirsiniz? 12-nin vuruqları 2-nin kvadratı vurulsun 3-dür bu 4 dəfə 3. 15 3 vur 5-dir. 20 də 2-nin kvadratı vur 5-dir. 4 dəfə 5 20. İndi əkob tapanda qüvvəti böyük olanı götürürdük. Ən böyük hamısında 2-nin kvadratıdır. 3-ə gələndə ən böyük qüvvət 3-dür. 1 də elə 3-ün özüdür. 5-də isə elə 5-in özüdür. Yəni burada 4 dəfə 5 20 vur 3 60 imiş. Belə də tapa bilərdiniz ki, məlum 15 və 20 üçün əkob tapsam, 20-nin 3 misli 60-dır. 60 həm də 15-in 4 mislidir. Burada cavabımız 60 olardı. 60 da 12-nin bölünəni olduğu üçün əkob 12 60 elə 60-ı verir. Bu cür də baxmaq olardı. İndi bizim ədədimiz 60 oldu. Amma bu 60 olaraq qalmır. Biz buna 60K deyirik. Yəni 60 və 60-ın misilləri 12, 15-ə və 20-yə tam bölünür. 120, 180 hamısında bölünür. Amma qalıqda 3 qalır deyirsə, bir də üzərinə 3 gəlirəm. Həqiqətən də bu hissə 12-yə, 15-ə, 20-yə tam bölünəcək. Hər zaman qalıqda 3 qalacaq. Bunun məntiqini qavrayaq. İndi gəlin nə edək? Biz soruşulan əməl eləyək. Deyir ki, ən kiçik çox rəqəmli natural ədəd. Deməli, 60 üstə gəl 3, cavabımız 63. Niyə burada məsələn 3 rəqəmli eləmədim? Çünki mənə demir ki, 3 rəqəmli, 4 rəqəmli. Mənə deyir ki, çox rəqəmli. Sadəcə demək istəmiyib də 2 rəqəmlidir ki, sizi biraz çaşdırsın. Amma burada əslində elə 63-ün özü də bu şərti ödəyir. Çünki 63 nədir? Çox rəqəmli ədəddir də. Bir var bir rəqəm, bir də var çox rəqəm. Yəni iki rəqəm artıq çox rəqəm sayılır. Adətən iki və daha artıq demirik biz. Bu da onun kimi bir qaydadır. Çox rəqəmli demək bir rəqəmli olmayan deməkdir. 63 ödənir. Deseydik ki, məsələn, ən kiçik 3 rəqəmli, 60-ı vurardız 2-yə. Üstə gəl 3, 123. Bu da olardı bizim ən kiçik 3 rəqəmli ədədimiz. Hansı ki 12-yə, 15-ə və 20-yə böldükdə qalıqda 3 qalır. Yəni bu düsturu öyrənəndən sonra nə soruşur? Onu tapa bilərsiniz. Ödədiyimiz 63 oldu. Nə istədi bizdən? Rəqəmləri cəmidə 9 oldu. Bu deyil. Bu başqa sual tipi idi. Sual tipi deyildi. Daha doğrusu başqa formada soruşulsaydı. Gəldim 15-ə. Artıq 15-i sürətli şəkildə yaza bilərik ki, biz axtarırıq 5-ə, 6-ya və 7-yə əkob. Bu da uşaqlar elə 5 vur 6 vur 7 deməkdir. 210.
Ədədimiz oldu 210K. Üzərinə gəlirəm qalığı ki, qalıq hər dəfə qalsın. Burada da elə cavabımız olacaq 212. K-nı burada niyə yazdım uşaqlar? Bayaq dediyimiz kimi 210-un bütün misillərin üzərinə 2 gəldiyin zaman verilən misaldakı şərti ödəyir. 5-i 6-ya 7-yə bölünəndə qalıq hər zaman 2 qalır. K-nın yerinə 2 də yazsan 420 də bunu ödəyir. 3 də yazsan 420 yox da 422 qalığı da gəlsəm 422 ədədi 5-i 6-ya 7-yə bölünür və qalıqda 2 qalır. İndi rəqəmləri cəmini soruşur. Rəqəmləri cəmimizdə 5-dir. 2, 1, 2 B variantı. Gəldim 16-cı suala. Bu sual tipi uşaqlar hansı düstura əsaslanır? Əkop AB bölünsün. Əbob AB bərabərdir S-yə. S ortaq olmayan sadə vurukların nəyidir? Hasilidir. S-ni bilmək lazımdır. Burada uşaqlar nə eləyə bilərsiniz? Eləyə bilərsiniz ki, hər ikisini vuruqlara ayırasınız. Yaxud da ortaq vuruq çıxarasınız. 120, 144. Yenə belə vuruqlara ayıraq. 60. Bunu da göstərmiş olaq. Vuruqlara necə ayırırsınız? Birinci, ən kiçik sadə vuruqdan başlayırsınız. 2-dən sonra yenə də 2, hələ ki gedir. 30, yenə də 2, 15. Artıq 2 vəcə gəlmir. 3 yazıram. 3 olur mu? Bəli. 15-ə böldüm. 15-i 3-ə böldüm 5. 5-dən də artıq elə 5-ə bölünür. Cavabımız 1. 144 2-yə bölünür. Ümumiyyətlə uşaqlar 144-ü məsələn belə birbaşa necə tapa bilərsiniz? 144 9 dəfə 16 deməkdir. 16-nın yerinə 2 üzərində 4 yazaram. 9-un yerinə 3-ün kvadratı yazaram. İşimiz rahat həll olar. 72. Ümumiyyətlə o üsulu öyrənin. Hər dəfə belə bu cür yazsanız görün nə qədər vaxtınız gedəcək. 9, 3, 3, 3, 1. İndi uşaqlar dediyimiz kimi ortaq olmayan vuruqların hasili. İki hər ikisində oldu. Bir dənə də iki hər ikisində var. Üçüncü iki də hər ikisində var. Dördüncü iki hər ikisində yox. Onda bu ortaq deyil. Üç hərəsində bir dənə var. İkinci üç yalnız bunda var. Beş bunda var onda yoxdur. Bu da ortaq deyil. Deməli iki vur, üç vur, beş. Bunlar üçün ortaq deyil. Deməli cavabımız 30. Ne inə bilərdisəm də? Əkobu ayrı tapıb, əbobu ayrı tapıb bölə bilərsiniz. Orada problem yoxdur. Sadəcə mən bu üsulunu da göstərmək istədim ki, bu cürdə tapmaq olur. İndi 17-ni biraz daha sürətli və asan şəkildə yazmağı sizə göstərəcəm. Həmişə uşaqlar belə edirəm. Bir sual ətraflı deyirəm. Növbəti sual tam eynisidirsə və çətinlik yoxdursa elə eyni cür, amma daha sürətli deyirəm. Niyə izah edirəm? Əslində məsələn 16-nı deyib 17-ni sizə həvalə eləyə bilərdim. Sadəcə uşaqlar görürəm ki, bəzi uşaqlar çətinlik çəkir, bəzi şagirdlərimiz. Ona görə əlimizdən gəlirsə niyə eləməyək? İndi 175-i gəlin sadə vurğularına ayıraq. Bu da biraz sadələşdirək də çox belə uzatmadan. 175 uşaqlar 25-ə tam bölünür. Çünki 100-ün içində 4 dənə 25 var. 75-in də içində 3 dənə 75 var. Deməli 25 var daha doğrusu. Deməli 7 dənə 25 var. 75-in içində 3 dənə, 100-ün də içində 4 dənə. 25-i də yazaram 5-in kvadratı vur 7. Düşdüm 210-u tapmağa. 210-u əvvəl 21 vurulsun 10 kimi yazıram. 21 3 vurulsun 7'dir. 10 da 2 vurulsun 5'tir. Deməli bu oldu. 2 vur, 3 vur, 5 vur, 7. İndi ortaq olmayanlar fikir verin. Bak 2 birinde var, birinde yoktu. 3 yine bunda var, onda yoktu. 5 bunda bir tane var, bunda 2 tane var. Deməli bir tanesi ortak değil. Mende 2 manat var, sende 1 manat var. 1 manatımız ortaktı, 1 manat ise yalnız mende var, sende yok. Ona göre ortak olmayan götürdüm. 7 de her ikisinde var götürdüm. Bu da oldu. Yenə də xoşbəxtlikdən 30. Gəldim 18-ci suala. A natural ədədinin 3 sadə vuruğu, B natural ədədinin 8 sadə vuruğu olarsa, A vur B ədədinin neçə sadə vuruğu var? Bu da şöyle belə götürə bilərsiniz. Məsələn, A bərabərdir 2-nin kubu deyin buna. 3 dənə sadə vuruğu olsun. B-yə də məsələn deyin 3-ün üzərində 8. Burada problem yoxdur. Niyə belə yazdım? Niyə məsələn 2 vur, 3 vur, 5 yazmadım? Yəni 3 sadə vuruğu varsa. Çünki demir ki 3 müxtəlif sadə vuruğu var. 3 sadə vuruğu var. Müxtəlif də ola bilər. O əngəl deyil. Məsələn mən yaza bilərəm A bərabərdir 2 vur, 5 vur, 7. Burada da problem yoxdur. Sadəcə nə işimi çətinləşdirim ki? Belə eyni yazıram. Çünki mən elə bir məhdudiyyət qoymayıb ki, sən yaza bilməzsən. Müxtəlif deməyib. Deyib ki 3 dənə sadə vuruğu var. İndi A vur B-dən danışır. Yazıram A vurulsun B bərabərdir. A'mız 2-nin kubudur. B'miz de 3 üzerinde 8'dir. Bunun da olacak 11 tane sağda vurgu C var.
Gəldim 19'a. Eyni şərtlə yazıram. A bərabərdir 2 üzərində 5. B bərabərdir 3 üzərində 9. A vur B də olacaq. 2 üzərində 5 vurulsun 3 üzərində 9. Burada da 5 tane bunda, 4 tane bunda, 14 tane sadə vurğumuz oldu. 20-ci sual. Görək. 62 oğlan və 93 qız idman yarışlarında tərkibləri eyni olan komandalarda iştirak edirlər. Hər komandada neçə qız var? Burada uşaqlar hər ikisini vuruqlara ayırmalıyıq təbii ki. 62 bərabərdir 2 dəfə 31. 93 bərabərdir sadə vuruqlarına ayırsaq 3-ə bölünür. Bu da 31 dəfə xoşbəxtlikdir. Hər ikisi 31-ə tam bölünür. Deməli, tərkibləri eyni olan komandalarda iştirak edirlərsə, onda 31 dənə komanda olacaq. Hər ikisində ortaq olduğu üçün 31 komandada hamısında 2 oğlan, 3 qız olacaq. Niyə? Çünki fikir verin. 2 vur 31 yazdım. Yəni 31 dənə 2 var burada. Burada isə 31 dənə 3 var. Bu o deməkdir ki, oğlanların sayını 31-ə vurduğumuz zaman, daha doğrusu üzr istəyirəm, 2-ni 31-ə vurduğumuz zaman oğlanların sayını verir. Onda mən qruplaşdırdığım zaman 31 dənə komandam varsa, hərəsində 2, 2, 2, 2, 2 oğlan olacaq. Eyni zamanda hərəsində 3, 3, 3 qızlar olacaq və ümumi sayda qızlarda 93, oğlanlarda 62 olacaq. Deməli, heç bir problem yoxdur. Hər komandada neçə qız var deyir? 3 qız var. 21. 123 oğlan və 82 qız. Yuxarı sürüşdürüm. Aha. Yenə bunun uşaqlar eyni sual tipi idi. 123 və 82. Uzaqdan görünür ki, 82 2 dəfə 41'dir. 123 də 3 dəfə 41'dir. Deməli, 41 komanda var. Bura qədər razıyıq. Hərəsində 3 oğlan, 2 qız. Hər komandada neçə oğlan var? 3 oğlan var. Eyni sual tipi. Gəldim biraz məşhur suallara. 22-ci sual. O qədər bunu görəcəksiniz ki, mən bu qələmi biraz qalınlaşdıra bilərəm mi görəsən? Məsələn, bu neçədir? Qalınlaşmadı. Məsələn, bunu seçmək istəyirəm. İmkan ver. Rəng və qalınlıq. Aha. Bilirsən, çox qalındır. Hə, bu da çox qalındır. Yazıq hələ bir dənə sualı belə yazıq. Bəlkə bunu bəyəndiniz. Bundan sonra belə yazdıq. Deməli, biri o birinin 4-də 3-üdür. 4-də 3 nisbətini yazdım. Onda uşaqlar, mən belə fikirləşirəm. A bölünsün B, bərabərdir 3 bölünsün 4. Onda A'mız olacaq 2K, B'miz 2K yox, 3K. Yeni qələmdə bu artıq səhv başladım. B'miz oldu 4K. İndi bu iki ədədin əbobun soruşursa, yazaram əbob 3K və 4K. Hər ikisində ortaq K olduğu üçün K'nı kənara çıxartdım. İçəridə qaldı əbob 3 və 4. 3 və 4-ün də əbobu nədir? 1-dir. 1-i K-ya vuranda cavabımız K olacaq. Bu da bizə deyir ki, əbobu 27-dir. Deməli, elə K özü 27-ymiş. Əvvəlcədən bunu bərabər 27 yazmaq olardı. Mən biraz axırda yazdım. K-nı 27 tapandan sonra A 3K-dır, yəni 3 dəfə 27. 54. B isə 4K-dır, yəni 4 dəfə 27. 80, 28, 108. Amma 108 ola bilməz yəqin ki. Ola bilər. Deməli, 3 dəfə 27, 54 olmur. 2 dəfə 27, 54 olur. 3 dəfə 27, 60, 21, 81. Bu isə 4 dəfə 27, 80, 28, 108, 100 tapmışıq. Cəmini deyir tapın. 108 ilə də 81-i cəmləyin. 189 mu olur? C variantı. Gəldim 23-cü suala. Burada uşaqlar, məsələ nə idi 22-də? Biri o birinin 4'lü 3'ünü təşkil edir. Uşaqlar bunu çox zaman belə yazır. Biri x olar müəllim, biri 4'lü 3x olar. Bu daha mürəkkəbdir. Ondan sonra nə eləmək lazımdır? Biri A olsun, biri B olsun. Nisbətləri olub 3 bölünsün 4. Həqiqətən də A, B'nin 4'lü 3 olur burada. Onda A'ya deyərəm 3K, B'ye deyərəm 4K deyib həll edirsiniz. İndi gəldim 23-cü suala. Bəlkə 22 kiməsə qaranlıq qalar. N bölü 6, N bölü 8, N bölü 9 ifadələri natural ədəd olarsa N-in ən kiçik qiymətini rəqəmləri cəmini tapın. Uşaqlar, burada 3-ü də naturaldırsa bu o deməkdir ki, bizim ədədimiz həm 6-ya, həm 8-ə, həm 9-a bölünür. Amma N-in ən kiçik qiymətini soruşursa, deməli mən də əkop tapmalıyım. 6-ya, 8-ə, 9-a bölünən ən kiçik ədəd. Yenə də burada uşaqlar, məsələn,
8 və 9 üçün əkop tapsaq, ikisi üçün əkop 72-dir. Bilirik də bunu. 8 və 9 qarşılıqlı sadədir axı. Hasilləri olacaq. 72 ilə də 6 üçün əkop elə 72-nin özüdür. Çünki biri o birinin bölənidir. Bölünən isə əkop olurdu bizdə. N-in ən kiçik qiyməti elə 72-dir. Rəqəmləri cəmidə nə olacaq? 700 də gəlir ki, cavabımız 9. Gəldim 24-cü suala. Tam eyni sualdır. 12, 18 və 10 üçün gəlin əkop tapaq. 10, 12, 18. Deməli uşaqlar, burada birinci nə üçün tapaq? 10 və 18 üçün, yəni vuruqları böyük olanlar üçün əkop tapaq. Burada deməli 10 2 vur 5-dir. 18 də 2-nin vurulsun 3-ün kvadratıdır. Yəni ümumiyyətlə bunlar üçün əkop 90-dır. Çünki burada bir dənə 5 vuruğu var. Fikir verin 18-də onsuz da 2 vuruğu var. 2-ni götürməyə ehtiyac olur. Amma 5-ə ehtiyac olduğu üçün 90 olacaq bu ikisinin əkobu. 90 və 12 üçün əkob tapanda isə uşaqlar, yazıram bura bu bərabərdir. 12 və 90. Da baxın nə edirəm. 96 vur 15-dir. 12 isə 6 vur 2-dir. Fikir versəz 6 ortaqda amma 2 bunda yoxdur. Deməli ədədimiz olacaq 6 vur 2 vurulsun 15. Yəni 2 dəfə 15 36 vur 30 180. 180 ədədi hamısı üçün əkobdur. Bunda cəmi isə rəqəmləri cəmi 1 üstə gəl. 8 üstə gəl 0 cavabımız 25-ci sual. Bir məntəqədən müxtəlif marşrutla eyni zamanda 2 avtobus yola düşür. Birinci avtobus bu məntəqəyə hər 40 dəqiqədən bir, ikinci isə 30 dəqiqədən bir qayıdır. Burada uşaqlar belə fikirləşək də. Birinci getdi 40 dəqiqədən bir qayıtdı. Getdi təzədən 80 dəqiqədən qayıtdı. Getdi təzədən 120 dəqiqədən qayıtdı və s. və ilə axır. İkinci isə 30-dan getdi qayıtdı. 60 oldu, getdi gəldi 90 oldu, getdi gəldi 120 oldu. Deməli biri də bu da 120, o da 120, bunlar görüşdülər. Deməli cavabımız Y variantıdır. Amma bunu belə daha çətinləşdirə bilərlər. Biz belə tapmalı deyilik. Necə tapmalıyıq? Gördüyümüz kimi hər ikisi üçün əkop tapırıq biz əslində burada. 30 və 40 üçün əkop tapacağam. Burada onu ortaq vuruq kimi üçünün kənara çıxartdım. Evklid alqoritminə görə içəridə qaldı 3 və 4. 3 və 4 üçün əkob onların hasilidir. Yəni 12-dir. Bu da bir 10 var idi. 10 dəfə 12, 120. Biz də elə 120 tapmışdıq gördüyünüz kimi. Yəni, nəyi tapdığımızı başa düşərsiniz deyə göstərdim. Gəldim bura. Bir nöqtədən iki müxtəlif çevrə üzrə iki nöqtə eyni zamanda hərəkətə başlayır. Birinci nöqtə çıxır nöqtəsinə. Eyni sualdır uşaqlar. Əkob. 50 və 60. Onu kənara çıxarsaq, qalacaq əkob 5 və 6. 5 və 6 üçün əkob, qarşılıqlı sadə olduqları üçün hasilləridir. 30-u da ona vururam, cavabımız 3. Y variantı. 27-ci sual. Görək nədir bizə 27-də? Deyir ki, A və B natural ədədlər, C bu ədədlərin ortaq olmayan sadə vuruqların hasili. A, B bölünsün isə 256. Burada uşaqlar belə bir düstur var. Əkop A, B bərabərdir. Kök altında A vurulsun, B vurulsun, ortaq olmayan vuruqların hasılı. Əbob deyəndə isə Əbob A, B bərabərdir. Kök altında A vurulsun, B bölünsün, S yazırıq. İndi burada bizə bölünsün S-ni 256 verir və Əbob A-B-ni soruşur. Elə bu düsturda yerini yazacağım. 256. Bu ifadənin yerinə qiymətini yazdım. 256 da 16-nın kvadratıdır. Əbu-Babə A variantı. Üsturları yaxşı bilmək lazımdır uşaqlar. Burada yenə fikir verin. Eyni suala aid. Üstura aid bir su. Peki bunu dəyişim daha. Tam biraz da bunu qalınlaşdırmaq olsaydı uşaqlar. Əslində bunun arasında bizə bir şey lazımdı. Burada isə arasında heç nə yoxdur. Sırf özümüzsə. Bu məsələn %35, bu 0,5, 5, bu da 0,7. 7. Bizdəki bu 0,7'dir. 7'dir. Yani dikkatle bakın uşaqlar. Telesmeyin. 0,7'dir. 7'den. 0,6 olsa məsələn qəşəng olar. İkisinin ortası. A və B ədədinin hasili budur. A vurulsun. Bu mənə qəribə gəlir artıq. Mən qayıdım elə buna. Bu videoluq belə olsun. Dəyişərik. Sizin də vaxtınızı aldım. Deməli A və B ədədlərin hasili bizə verilib. Deməli 72 min. Ortaq olmayan sadə vuruqların hasilı isə S idi. Bizə 20 verilib. Bizə deyir ki, əkob AB-ni tap. Qayda demişdik ki, sizə
A vurulsun, B vurulsun, S olacak. Bu beraberdir. 72 bin vurulsun 20. Bu beraberdir. Burada gene belirleyici şey olarak. Bu 72 vurulsun 1000 demeydi. Yazıram 72 vurulsun 1000. Bu da 2 vurulsun 10 demekti. Sonra 72'ni getirip 2'ye vururam. Bu olur 144 vurulsun. 1000'i de 10'a vururam. Bu da olur 10.000. 144 12'nin kvadratıdır. 10.000 ise 100'ün kvadratıdır. Çünkü fikir verin, 10.000'de 4 tane 0 var. 100'ü 100'e vuranda 4 tane 0 emele gelir. 144 de bildiğimiz gibi 12'nin kvadratıdır. Hiç olmazsa ne öğrenmeye lazımdı? 1'den 20'ye kadar olan adetlerin kvadratlarını bilmeyi lazımdı. Daha da profesyonel olmak isterseniz 30'a kadar öğrenin adetlerin kvadratlarını. Bu oldu ne? 1200 oldu cevabımız. D varyantı. 29'da ise çoğu soru şu yine de. Bunda aynı sual tipidir. Buraya kadar sileyim. Düstur kalsın. Aynı düsturdu. Ve bu adetlerimiz de değişti. Tezden yazsam daha süratli yazmıştım ben. Eğim yok. A vur B'miz bize verilip 29'da. 32.000. S ise verilip 20. Yazıram kök altında. 32.000 vurulsun 20. Bu 32 vurulsun 1000 demektir. 32 vurulsun 1000. 20 de 2 vurulsun 10. 32 vur 2. Bu oldu 64. Onu da 1000'e vurduz. Oldu 10.000. 64'ten 8 çıktı. 10.000'den de 100 çıktı. Cevabımız 800. 30. sual. Bu da meşhur suallardandı. Yani bu 29 da meşhur suallardı. Meşhur dediğim suallar imtihanda test istifade olunabilen suallar. Orta çetin tipli suallardı. Burada mesela 34 de meraklı sualdı, 35 de. Mesela burada çetin suallar var. Yeteri kadar. İmtihan tipli suallar. Mesela bu bölme natural'ın en yakışı meraklı bölmesidir. Oğlan ve kız 30 metre uzunlukta olan mesafeni adımla ölçtüler. Oğlanın adımı 45 santimetre, kızın adımı ise 35 santimetre olarsa harekete başladıktan sonra onların ayak izleri neçe defa üst üste düşer. Sualı hemşire şuaları bu kadar dikkatli okumak lazımdır. Ben bunu biraz da size göre okuyorum. Çünkü ben artık bu suaları ezberlemişim, o kadar görmüşüm. Ama siz yine de cümle be cümle okuyun, başa düşün. Birinci el çok tabak bunlar için. Çünkü yine de ortak söhbeti gelir. Eyni ayak izleri üst üste düşsün. Bu demek ki 45'in müeyyen misilleri olacak. Bir de 35'in müeyyen misilleri olacak. Eyni yere düşen misli biz tapmalıyız. Her ikisi için. Tabii ki misiller farklı farklı olacak ama ortak ölçü eynidir. Yani gelin tabak. 35, 5 vur 7'dir. 45 de 9 vur 7'dir. Bunlar için de çok 5 vur 7 vur 9'du. 9'da yazıram. 3'ün kvadratı. Gel bunu hesaplayalım. Demeli 5 defa 7 35, 9 defa 35, 270, o da 45, 5, 1, 3, 315 olacak. Demeli 315 santimetrede bunlar görüşecekler. Bu bize der ki 630 metrelik bir mesafe var ve bunlar bunu yürüyirler. Harekete başladıktan sonra onların ayak izleri neçe defa üst üste düşer? Bunların da ayak izleri her 315 santimetreden bir üst üste düşür. Demeli ben 630 metre mesafeni 315 santimetre mesafeye bölsem neçe defa üst üste düştüklerini tapacağım. Mesela diyelim ki ben 20 metre yol gedirem, siz de gedirsiniz de yani aynı mesafeni gedirik. Her 5 metreden bir ayak izlerimiz üst üste düşür. 20'ni bölerem 5'e demeli 4 defa bizim ayak izlerimiz üst üste düşecek. Aynı tipli sual. Burada demeli 630 metreyi bölmeliyim 315 santimetre. Ama dikkatli olun ki 1 metre 1 santimetredir. 630 metre santimetre çevirmek için 100'e vuraram. Aşağıda ise 315 santimetre var. 630 315'in 2 mislidir. 2 defa 100 200 alınır Y variantı. Geldim 31. suala. En iyi sual tipi tam olarak. Burada yine de 72 ve 64 için gelin biz çok tapak. 64, 72. 64, 8 vur 8'di. 72, 8 vur 9'du. Yani eşofumuz ne olacak? 8 vur 8 vur 9. Buradan da göre cevabımız ne de?
Deməli, bu oldu 8 dəfə 9, 72. 72-ni də 8-ə vuranda 560, 16, 576. Bu santimetrdə hələ ki. Deməli, 100, 1152 metri bölməliyəm 576 santimetre. Yuxarıdakı ədəd metrlə verildiyi üçün santimetre çevirəndə bunu vuracağım 100-ə. Bölürəm 576-ya, ixtisar gedir. 2 dəfə, 2 dəfə 100. Xoşbəxtlikdən yenə də 200 alındı. Gəldim 32-ci suala. Təkliflərdən hansılar doğrudur? Rəqəmlərinin cəmi 9-a bölünən natural ədəd 9-a bölünür. Bu hazır qaydada uşaqlar bunu bilirik. Qarşılıqlı sadə ədədlərin ən kiçiyi ortaq bölünəni onların hazirinə bərabərdir. Bayaqdan dəfələrlə bunu demişəm. İki ədədin ortaq bölünəni həmin ədədlərin ən kiçik ortaq bölünəninə tam bölünür. Bu, bəli, doğrudur. İki tək ədədin cəmi tək ədəddir. Bu yanlışdır. Çünki məsələn götürərsiniz 7 üstə gəl 9, cavabımız 16 olacaq. Sizə 3-ə diqqətlə baxaq. İki ədədin ortaq bölünəni, məsələn, deyək ki, yəni göstərimdə sizə nə deməkdir bu? Məsələn, 12 və deyək ki, 9. Ortaq bölünəni həmin ədədlərin ən kiçiyi ortaq bölünəninə tam bölünür. Bəli, bunların əkobu uşaqlar nə olacaq? 72 olacaq. Hər ikisi üçün əkob 72-dir. Bunların başqa ortaq böləni nə var məsələn? Artıq bunların ortaq bölünənləri daha doğrusu. 72-nin misilləri olacaq. Məsələn, 144 da hər ikisi üçün ortaq bölünən. Da məsələn, 90 hər ikisi üçün ortaq bölünən olmayacaq ki, 9-a bölünür amma 12-yə yox. Məcbursan bunun əkobunun misillərini tapasan. Ona görə 3 də doğrudur. 1, 2, 3. İki tək ədədin də cəmi niyə tək ola bilməz? Gəlin göstərək. Bir ədədimiz olsun məsələn 2n üstə gəl 1. Digər də olsun, məsələn, 2K çıxılsın bir tutaq ki. Hətta üstə qədər bir yazın bunda. Bunları toplasam, nə olacaq bu? 2N üstə gəl 2K üstə gəl 2. Fikir versəz, cüt ədəddir. 2-nin misli, cüt ədəddir. 2-nin misli, bir də 2-nin özü. Hamısı cütdür. Cütləri cəmləndə cavabı cüt olur. Amma digər tərəfdən, üçündən də ortaq vurub çıxarsam, N üstə gəl, K üstə gəl 1. Bu ifadə nə olur olsun, fərq etməz. Tabii ki, natural olmalıdır, o ayrı məsələ. Yəni, tək ya cüt fərq etməz. İkiyə vurmuşamsa, cavab həmişə cütdür. İstənilən bir ədədi ikiyə vursan, cüt də olsa, tək də olsa ikiyə vurdun, ədəd olacaq cüt ədəd. Gəldim 33-cü suala. Rəqəmlərinin cəmi 3-ə bölünən natural ədəd 3-ə bölünür. Bəli, bu uşaqlar 3 və 9 əlamətləri oxşardır deyə həmişə doğrudur. Qarşılıqlı sadə ədədlərin ən böyük ortaq böləni onların hasilinə bərabərdir. Xeyr, bu nə demişdik? 1-ə bərabərdir. Yəni, əbob soruşur da bu. Ən böyük ortaq bölən əbob deməkdir axı. Əkob da onların hasili. Sizi bu çaşdırmasın. İki sadə ədədin hasili mürəkkəb ədəddir. Bəli, bu hər zaman doğrudur. Məsələn, 3-ü vurarsan 5-ə, cavabımız 15 olar. Artıq 15 həm 1-ə bölünür, həm 3-ə bölünür, həm 5-ə bölünür, həm 15-ə bölünür. 4 dənə sadə vuruğu olmuş olur. Dördüncü sual. İki ədədin ən böyük ortaq böləni həmin ədədlərin ortaq böləninə tam bölünür. İki ədədin ən böyük ortaq böləni, yəni əbobu, həmin ədədlərin ortaq böləninə tam bölünür. Məsələn, bir dənəsini yazaq. 12 və deyək ki, 32-yə baxaq. Hətta 36-ya baxa bilərik, məsələn. Amma bunu belə biraz maraqlaşdırım. 32 ilə 24-ə baxsaq daha qəşəng olacaq. 32 və 24. Bunun bölənlərini yazaq. 1, 2, 3, 4, 6, 8, 12 və 24. Burada uşaqlar səhv edib etməməyinizi necə yoxlaya bilərsiniz? 4-ü 6-ya vuranda 24, 3-ü 8-ə vuranda 24, 2-ü 12-ə vuranda 24, 1-ü də 24-ə vuranda 24. Bu simmetriklik pozulmamalıdır. Necə pozula bilər? Məsələn, 36-da ortada 6 durur. Çünki 6 vur 6 kimi yazanda 36 verdiyi üçün ortadakı rəqəm bir dənə 6 olur. Yenə bu tərəfindən bu tərəf simmetrik olur. 36-nın bölənlərini yazıb yoxlaya bilərsiniz. Nə demək istədiyimi onda başa düşərsiniz. Hamısını mən deməyim ki, sizə də nəsə qalsın. Bunu buradan silək. Ümumiyyətlə uşaqlar, riyaziyyatda əsas məsələ nədir? Düşünməkdir. Bu sualların da izahına nə vaxt baxmalısınız? Özünüz yazıb tapa bilməyəndən sonra baxmalısınız ki, yadınızda qalsın. Yoxsa elə açın videonu baxın. Bir-bir sual, 20 dənə suala, 100 dənə suala hamısına baxın. Bundan iş düzəlmir. Əvvəl qaydanı yaxşı-yaxşı öyrənmək lazım nəzərəni. Ondan sonra nə eləmək lazımdır? Dim topludan testini işləmək lazımdır. Dim topluluğunu mükəmməl biləndən sonra başqa ədəbiyyatlara başvura bilərsiniz. Birdən-birə mən başqa kitablar işlədim, sınaqlar işlədim. Buna inanın mənə ehtiyac yoxdur.
Nə lazımdır? Əsas dil toplumunu yaxşı bilmək lazımdır. Buradakı suallar bax hamısını tez-tez vurğulayıram ki, imtahan tipli suallardır. Adicə bir ayrı kitab işləyəndə mən həmişə deyirəm ki, bağışlar, bu sual imtahana düşə bilər. Və həmin sualların da əksəriyyəti dim topluya bənzər suallardır. Çünki dim toplu dimin imtahanı üçün hazırlanıb. Buradan sual götürüb ora yerləşdirilir. Ola bilsin ki, başqa ədəbiyyatlardan da sual olsun. Və təbii ki, buradakı suallar olacaqsa ancaq elə bunları əzbərliyə girək imtahana. Amma yenə də oxşar suallar olur. İndi 32-nin bölənlərini yazaq. Arada belə bir sizə məsləhətlər verəcəm. Siz də inşallah qəbul edərsiniz. Belə məsələ də canınız sağ olsun. 1, 2, 4, 8. Ondan sonra nə gələr? 16 mı gələr? Bir də 32. Yoxlayaq görə 4 dəfə 8, 32. 2 dəfə 16, 32. 1 dəfə 32, 32. Əla. İndi deyir ki, bunların ortaq böləni, ən böyük ortaq bölən nədir bunlar üçün? 8-dir. Bu 8 deyir ki, bunların həmin ədədlərin ortaq bölənini tam bölünür. Məsələn, bunların başqa bir ortaq böləni 1-dir. Artıq ən böyüyü deyil də bu. 1-ə bölünür. Sonra 2 var burada, hər ikisində ortaq. 8 2-yə bölünür. Sonra 4 var, 8 4-ə bölünür. Bu artıq məlum məsələdir ki, əbub elə ortaq vuruqların hasilidir. Onda bütün ortaq bölənlərə bölünməlidir. 4 də doğru cavabdır. 1 3 4 A variantı. Gəldim 34. Həqiqətən də çox qəşəng sualdır. Gəlin bunu başa düşək. Sevirəm bu sualı. Cəmi 63 və ən böyük ortaq böləni 9 olan iki natural ədədin ortaq olmayan sadə vuruqları hasilinin ən böyük qiymətini tapın. Niyə bu sualı sevirəm uşaqlar? Çünki bu sual uşaqlara izah edir ki, əbob nə deməkdir? Əbob uşaqlar ən böyük ortaq böləndir. Adından məlum olduğu üzərə bu ədəd hər iki ədədin böləni olacaq. Özü də ən böyük böləni olacaq. Onda mən yazıram ki, iki ədədin cəmi 63-dürsə, A üstəgəl B bərabərdir 63. Bu mənə deyir ki, ortaq bölən 9-dur. Onda yazıram əbob, ən böyük ortaq bölən dediyi üçün A və B bərabərdir 9. Bu nə deməkdir? Bunu başqa rənglə yazın. Bu o deməkdir uşaqlar. A bərabərdir 9K'dırsa B bərabərdir 9M'dir. Yəni A da B də 9'un misilləridir. İndi A'nın yerinə 9K, B'nin yerinə 9M yazıram. Burada A üstəgəl B bərabər 63. Bərabərdir 63. 9'u ortaq vuruq kimi çıxarsanız K üstəgəl M bərabərdir 63. Buradan belə çıxır ki, K üstəgəl nədir? 63 bölü 9, yəni 7-yə bərabərdir. İndi sual yarana bilər ki, müəllim, burada K və M nə idi ki? K və M uşaqlar ortaq olmayan sadə vuruqların, nə demək, ayrı-ayrı ortaq olmayan sadə vuruqlardır. Yəni, A'da da, B'de də ortaq olmayan vuruqlar var. Birində ortaq olmayan isə K'dır, birində M'dir. Niyə ortaq olmayan oldu uşaqlar? Biz bilirik ki, biz əbob tapanda hər ikisindən ortaq vuruqları götürürük. Onsuz da mən burada 9'u götürmüşəm. Hər ikisindən 9 vuruğunu götürmüşəm. Yerdə heç nə qalmayıb ortaq. Niyə heç nə qalmayıb? Çünki biz əbob tapanda nə edirdik? Bütün ortaq vuruqları götürürdük. Sən də hamısı götürmüşsən də cavab 9 aldın. Ona görə də K və M artıq ortaq olmayan hissədir. İndi bu vuruqların cəmi 7'dirsə, nə deyə bilərsiniz? Aşağıdan yazın bəlkə. Deyə bilərsiniz ki, müəllim, burada müxtəlif hallar mümkündür. Məsələn, K 1 ola bilər, M 6 ola bilər. K 2 olar, M 5 olar. K 3 olar, M deməli nə olar? 4 olar, cəmi 7 olmalı. 4 olsa 3 olar. Artıq bundan sonrası da baxmalıyıq, təkrarlanma gedir. 4, 3, 5, 2, 6, 1. Yəni burada bu hallar mümkündür. Sadəcə hansı hal görək mümkün deyil? Elə bir hal varmı? Məsələn, K'ya 1 verərik, M'ə 6 verərik, 9 və 54 əbobları elə 9 doğrudur. 2 və 5 də hamısı mümkün olacaq. Burada problem yaşamayacaq. Sadəcə bizdən nə soruşur? Deyir ki, ortaq olmayan sadə vuruqlar hasilinin ən böyük qiymətini tapın. Bizdə də ortaq olmayan sadə vuruqlar hansılar oldu? Ən böyük aldığı üçün 1 vur 6. Burada 6 olacaq hasil. Burada 2 vur 5, 10 olacaq. Burada 3 vur 4, 12 olacaq. Ən böyük halımız 12'dir. Diqqətlə baxsaq. Bir de tərzdən bir qısaca üzərindən gedim. A üstəgəl B 2 ədədin cəmi 60 olduğu üçün bunu yazdım. Sonra əbob A, B 9'dursa, deməli A da B də 9'a bölünür. Çünki 9 hər ikisinin ortaq bölənidir. A'ya 9K, B'ye 9M dedim. Ondan sonra tərzdən qayıtdım A'nı B'nin yerinə yazdım. 9'u ortaq vuruq kimi çıxaranda 63 bölü 9 K üzərinə gələm 7 verdi bizə. Bu da nə deməkdir? İki dənə ortaq olmayan sadə vuruqların cəmi 7'ymiş. 1, 6, 2, 5 və 3, 4 hamısı qarşılıqlı sadə də onsuz da. İndi buradan da hasillərin yazdım. Ən böyük halı 12 olanda alındı.
Hər zaman diqqətlə baxın, ən böyük olanda, əgər cəm sabitdirsə, vuruqlar bir-birinə yaxınlaşdıqca ən böyük qiymət alınır. Bax, 1-6 uzaq idi bir-birindən, 5% fərq var arada, hasil 6 oldu. 2-5 biraz yaxınlaşdı, 10 oldu. 3-4 maksimum yaxınlıq oldu bu ifadədə. Ona görə ən böyük hal alındı. Gəldim 36-cı, 35-ci suala. Bu da uşaqlar maraqlı sualdır. Əbob bunu soruşur. Mən uşaqlar burada belə bir şey eləyim. Sizə gəlin bunu göstərim. 8n kvadrat üstə gəl 6. Ümumiyyətlə sualları hər dəfə burada niyə götürürəm? Onsuz da var da burada suallar. Üstə gəl 10n. Yuxarıda uşaqlar ortaq nədir? Bir n-dir. 6 və 8 ikiyə bölünür ortaq. Bir də n vurğu var. Burada qaldı 4n. Üstə gəl 3. Aşağıda isə yenə də 2n-i çıxaranda 4n üstə gəl 5 qaldı. 4n üstə gəl 3-dən 4n üstə gəl 5-ə diqqətlə baxın. Hər ikisi deməli tək ədəddir, çünki 4n cüt olacaq. Ədədi 4-ə vuranda mütləq cüt olar. Çünki 2-yə vuranda belə cüt olursa 4-ə vuranda əlbəttə cüt olacaq. Çünki 4-ün tərkibində 2 vurğu var. Təzədən bunun üzərinə 3 gəlsəm necə ədəd alınır? Sadə ədəd alınır. İndi üzərinə 3 gəldim, bir də üzərinə 5 gəldim. Məsələn, 10-un üzərinə əvvəl 3 gəlin, sonra 5 gəlin. Olacaq 13 və 15. 13 və 15 necə ədədlərdir? Qarşılıqlı sadə ədədlərdir. Niyə? Çünki biz demişdik ki, ardıcıl ədədlər, bir də hansı ədədlər? Ardıcıl tək ədədlər. Hər zaman qarşılıqlı sadədir. Bunlar da ardıcıl tək ədədlərdir. Aralarında iki fərq var və təkdirlər. Ona görə bunların əkobun, artıq əkobun da əbobun da tapa bilərik. İndi əvvəl bizdən nə soruşur? Əbob soruşur. Evklid alqoritminə görə uşaqlar, hər ikisindən ortaq olan 4n üstə gəl 3-ü kənara çıxara bilərəm. Çıxartdım. Daha doğrusu üzr istəyirəm. Çox üzr istəyirəm. Hər ikisində ortaq 2n-dir. Birində 4n üstə gəl 3-dür, birində 4n üstə gəl 5-dir. Amma hər ikisində ortaq 2n var. 2n-i kənara çıxarsam, qalacaq deməli əbob 4n üstə gəl 3 və 4n üstə gəl 5 bərabərdir 20. Əbobları nə oldu? 1 oldu. Çünki qarşılıqlı sadədirlər. Onda 2n vurulsun, 1 bərabər 20, n bərabərdir 10-a. İndi bizdən əkobu soruşur. N-i tapandan sonra qayıdıram əkoba. Bu, bunun bir qismi idi. Növbəti hissəsində əkop soruşur. Burada da uşaqlar biz yenə də ortaq vurğu kənara çıxara bilərik. Yaxud da elə birbaşa n-in yerinə 10 yaza bilərsiniz. Amma o məncə məsləhət deyil. Burada uşaqlar diqqətlə baxsanız, hər ikisində ortaq nədir? Hər ikisində ortaq n üstə gəl 1-dir. Gidi verin. N üstə gəl 1 yox, daha doğrusu n-in özüdür. Hər ikisində n vurğu var. N-i çıxarsam kənara, birincidə nə qalacaq? N üstə gəl 1 qalacaq. İkincidə nə qalacaq? N üstə gəl 3 qalacaq gördüyümüz kimi. İndi n-in yerinə qiymətini yazaq. 10, əkob, 11 və 13. 11 və 13 ardıcıl tək ədədlər olduğu üçün bunların əkobu hasillərdir. Çünki bunlar qarşılıqlı sadədirlər. Deməli cavabımız 10 vurulsun, 11 vurulsun, 13. 11-i 13-ə vuranda 130, o da 13, 143. Yəni 143, yanında 0, 1430 C variantı. Gəldim 36-cı suala. 7, 8, 9 ədədlərinə böldüyü də qalıqda 2 alınan ən kiçik çox rəqəmli natural ədədi tapın. Deməli, əvvəlcə biz əkob tapacağıq nəyə? Bu təkrar sualdır uşaqlar. Biraz sayım artırırlar sadəcə. 7, 8, 9, 10. Və üzərinə 2 gələcəm ki, qalıq hər zaman 2 qalsın. İndi gəlin fikirləşək. Birinci, belə düşünərəm. Hanslara birinci baxaq sizcə? Məsləhətdir. Burada uşaqlar 8 və 10 üçün birinci baxaq. 8 və 10 üçün əkobumuz nədir? 10'un 2 misli 20'dir. Olmaz. 3 misli 30 da olmaz. Ama 4 misli 40 her ikisinin deməli bölünənir. 8 və 10'u artıq attım. Mən indi 7, 9 və 40 üçün əkob tapıram. Fikir versəz, 7 və 9 qarşılıqlı sadədir. 40 da bunlardan qarşılıqlı sadədir. Yəni bunların üçü də qarşılıqlı sadədir. Onda əkob tapanda bunların hasilini tapmalıyam. Yəni 7 vur 9 vur 40 üzərinə gəl 2. 7 və 9 63'tür. 63 vurulsun 40 üstə gəl 2. 4 dəfə 63 nə olacaq? 240 12 252 yanında 0 üstə gəl 2. Yəni 2522. Bu da oldu bizim cavabımız. Gəldim 37-ci suala.
Bırak 37'de bizden ne istəyir? AB natural ədədləri üçün A bərabərdir 3B. Sonra A bərabərdir 3B-yə diqqətlə baxaq. A bərabərdir 3B demək, AB-nin 3 mislidir demək. Yəni AB-yə 3 dəfə bölünür. A'nın içərisində 3 dənə B quruğu var. Belə demək olar. B ədədi var daha doğrusu. Ona görə mən düşünürəm ki, əbobları nə olacaq? B olacaq, əkobları da A olacaq. Hətta bunu belə yaza bilərsiniz. Əkob AB bərabər 20, A'nın yerinə 3B yazacaqsınız. 3B və B bərabərdir 21. Buradan da əbobular B olacaq, hətta ortaq vurğu kənara çıxarsanız. Əkob 3 və 1 qalır burada. 3 və 1-in də əkobu bunların hasilidir. Çünki bunlar qarşılığı sadədir. 3 vurulsun B bizə 21-i verilmiş. Onda B bərabərdir 7. İndi B-ni 7 tapdıqsa, A'mız da olacaq 3 dəfə 7, yəni 21. A'mız 21, B'miz də 7. Bunların cəmini istəyir 28. Gəldim 38-ci suala. Eyni sual tipidir uşaqlar. Burada da neyləyəcəyik? Əkob AB artıq əkob dediyi üçün nə tapacağıq? Burada mən nəsə səhv eləmədim. Yəni geri qayıdaq. Baxım. Əkob abi bəli 3 yazmışam, doğru yazmışam. Elə bildim əkob 1 yazmışam. Əkob olduğu üçün nə yazacağım burada? Artıq birbaşa yazıram. A'nın yerinə 7B yazdım. B'nin yerinə də B yazdım elə. Bərabər 28. 7B B'nin bölünəni olduğu üçün əkobumuz elə 7B olacaq. Bərabər 28. B'miz de bərabərdir 4'e. B'miz 4 isə A'mız 7B idi. Yəni 7 dəfə 4 bərabər 28. Bizə deyir ki 28'dən görüm 4'ü çıxa bilirsəmi? 24. Gəldim növbəti suala. 39. Əbob AB 6'dır. A vur B 180'dir. A üstəgəl B cəmini tapın. Burada uşaqlar biz neyləyə bilərik? Biz burada əbob AB'nin 6 olmasından istifadə edib əkob AB'ni də tapa bilərik. Əkob AB'ni tapsaq nəsə verəcəkmi bizə? Yox, biz burada C'ni də tapa bilərik. Çünki AB bölünsün S düsturundan istifadə edib. Amma gəlin belə eləyək. A bərabərdir. Demişdik ki, əbob AB 6'dırsa, deməli A da 6'ya bölür B'də. A'ya deyərəm 6K, B'ye deyərəm 6M. İndi hasilləri 180'dirsə, onda 6K vurulsun 6M. Bərabər 180 deyərəm. Buradan 6'nı 6'ya vuran da 36 vur. K vurulsun M bərabər 180. Buradan belə çıxır ki, K vurulsun M bərabərdir. 180 bölü 36. Buradan neçə dəfə bölünür? 5 dəfə bölünür yəqin ki. K vur M 5'dirsə, onda K'mız 1, M'imiz 5 ola bilər. Başqa cür mümkün deyil. Söhbət çünki burada natural ədədlərdən gedir. Onda A'mız olacaq 6, B'miz olacaq 30. Fərq eləməz. A 30, B 6 da ola bilər. Nə fərqi var ki? Onsuz da biz nə A'nı nə B'ni konkret bilmirik. Yerlərini dəyişə bilərsin. Onsuz da bizdən A'nı və B'ni konkret soruşa bilməz. 6 üstə gəl 30, 30, 36. Gəldim 40-cı suala. Yəqin ki, şuralar bugün 50 dənə suala baxarıq. Ondan sonra gələn dəfə də növbəti bölümünü yayımlayacağım. Ona da baxarsınız. Gəldim 40-cı suala. Və bu videoların davamını gəlməni istəyirsinizsə, şərhlərdə bildirə bilərsiniz, videonu bəyənə bilərsiniz. Biz çalışarıq, növbəti videoları da çəkək, bütün bölmələri. Əbob 2M çıx 1, 2M üstəgəl 1. Burada uşaq bunu yazmaqdansa, mən onsuz da dediyimiz kimi sol tərəfdə bu misal yazılıb, təzədən niyə vaxt itirək? Biz nə etməliyik? Biz 2M çıx 1 ilə 2M üstəgəl 1-i araşdırmalıyıq ki, bunlar görəsən nədir? 2M üstəgəl 1. Bunlar uşaqlar 2M ümumiyyətlə cüt ədədin düsturudur. 2M hər zaman cütdür. M-ə 1 də versən, 3 də versən, 2 də versən, 4 də versən, nə verirsən ver. Hər zaman bizə tək ədədi verəcək. Bunu bilirik. Ona görə mən nə fikirləşirəm? Yazıram burada. Deməli, bu məsələn A-dırsa, bu A üstəgəl 2-dir. Arada 2 fərq var. Arada iki fərq varsa və hər ikisi qarşılıqlı, deməli üzr istəyirəm, ardıcıl ədədlərdirsə, ardıcıl təkdirlərsə, özləri təkdirsə, demək ki, bunlar ardıcıl tək olacaq. Biraz cümləni düzgün qurmadım, fikrimi yayındırdı, bildiriş gəldi. Telegramın adminini həbs edib deyirsən. Deməli, 2M çıx 1, 2M üstəgəl 1. Gəlin nə fikirləşirik? 2M cüt ədəddir.
Bir çıxdım, özündən əvvəlki tək ədəd oldu. Bir gəldim, özündən sonrakı tək ədəd oldu. Müəllim bunu sizə izah eləsin. Məsələn, deyək ki, ədədimiz 12-dir. Bir çıxdım, 11, bir gəldim, 13. 11 və 13 nədir? Ardıcıl tək ədədlərdir. Ardıcıl təklərin də əbobları 1-dir. Başa düşürüm bu məsələni? Diqqətlə baxın. 2M cüt ədəddir. Bir çıxdım, 2M-dən əvvəlki oldu. Bir gəldim, 2M-dən sonrakı oldu. Bura qədər gələk. İndi deməli düşündük ki, əbob bunlar üçün nə olacaq? Qarşılıqlı sadə olduqlarından 1 olacaq. Yazıram 1 bərabərdir. 4M çıxılsın 7. 7-ni sola gətirdim. 8 bərabərdir 4M. Onda M-imiz bərabərdir 2M. M 2-dir. Onda gəlin tapaq. Əkob. 13M çıxılsın 2. 13M 26'dır. 2 çıxdım 24. 15M üstəgəl 2-də 32 olacaq. Bunların da əkobu nədir? Deməli 24. 3 dəfə 8-dir. 32, 4 dəfə 8-dir. Əkob olacaq 3 vur, 4 vur, 8 yəni 96. Qəşəng sualdır. 41-i artıq, 41 ama fəli sualdır. 41-i özümüz ayrıca yazmalıyıq. 41-də yenə də uşaqlar təkrar sualdır, əvvəlki suala oxşuyur deyə. Əbob soruşur bizdən, ortaq görə nə çıxara bilərik? Ortaq uşaqlar buradan biz eni çıxara bilərik. N-i çıxarsaq görək nə qalar? Əbob. Burada qaldı. 2N üstəgəl 1. Bir də 2N üstəgəl 3. Bərabərdir. N kvadrat çıxılsın. 5N üstəgəl 9. Artıq siz bilirsiniz ki, bunlar ardıcıl tək ədədlərdir. Bu cütdür. Üzərinə bir gəldim oldu tək. Bu da ondan 2 vahid böyükdür. Deməli, ardıcıl təkdirlər. Deməli, nə inirəm indi? Bilirəm ki, ardıcıl təklər qarşılıqlı sadə olduqları üçün əbobları bizə 1 verir. N vur 1 bərabər, N kvadrat çıx 5N üstəgəl 9. N-i də sağa ataram, olar N kvadrat çıxılsın 6 dənə N üstəgəl 9 bərabərdir 0. N solda heç nə qalmadı deyə, mən sadəcə solu sağa keçirdim, biraz səliqəli olsun deyə. Bu da bilirəm ki, uşaqlar N çıxılsın 3-ün xaricdən kvadratıdır. Buradan da məlumdur ki, N bərabər 3 olmalıdır ki, 3-dən 3 çıxanda cavab 0 olsun. Bu uşaqlar müxtəsər düsturudur. Birincinin kvadratı, birinci ilə ikincinin hasilinin iki misli, ikincinin kvadratı. İndi bizdən soruşur, əkob n üstəgəl 2 və n üstəgəl 5. Elə buradan yazın, əkob. N üstəgəl 2 olacaq 5. N-imiz 3-dür axı. Üstəgəl 5 də 8. 5 və 8-in əkobu onların hasilidir, çünki qarşılıqlı sadə ədədlər cavabımız. Gəldim 42-ci suala. Deyir ki, m üstəgəlin 56-dır, əkob mn 105-dir. Bu uşaqlar düşündürücü sualdır həqiqətən də. Gene bunu düşünək görək tapa bilirik mi? MN bərabərdir 105. Bizdən soruşur. Məlumat kimi verib ki, M üstəgəl N bərabərdir 56. Burada məsələ nədir uşaqlar? Biz əkob 105-dirsə, başa düşürük ki, M ve N-imizin tərkibində 105-in vuruqları var. Məsələn, mən deyək ki, 5 ilə 8-ə bir əkob tapıramsa, cavabımız 40-dırsa, 40-ın tərkibində 5-in də 8-in də vuruqları var. Yaxud məsələn 12 ilə deyək ki 18-ə bir əkob tapıramsa cavabımız 36-dır. 36-ın içində 12 də var, 18 də var. Bu vuruqlar olmalıdır. Olmasa bu əkob adlanmayacaq. Ona görə 105-i vuruqlara ayıraq. 105-i vuruqlara ayırsaq böyle 5-ə birbaşa bölünür, 3-ə də bölünür. 5-ə bölsəm işimiz biraz asanlaşar. 5-ə bölsəm olacaq 21. 21 də özü 3 vur 7 deməkdir. 3 vur 5 vur 7 oldu bizim sonda nəticəmiz. İndi bu vuruqlardan biz ədədlər düzəltməliyik. Yəni 3-ü 5-ə vura bilərsən, 5-i 7-yə, 3-ü 7-yə, 3-ü 5-ə, 5-i 3-ə və s. Yəni burada bir neçə kombinasiya var. Və cəmləri də 56 olmalıdır. Təbii ki, bunu tək saxlasan, məsələn, 3 və 35 olmayacaq. Sonra 5 və 7 vur 3, 21 olmayacaq. Demək ki, burada məsələ nədir? Bir vuruq hər ikisində iştirak edir. Məsələn, 3 vur 5 ilə 5 vur 7. Yaxud 3 vur 7 ilə 5 vur 7. Yaxud nə qaldı başqa? 3 vur. Bir şey qalmadı, hə? 3 vur 7 ilə nə qaldı başqa? Yox, qalmadı deyəsən. Birinci buna baxaq. 3 dəfə 5. Qalar amma məncə. Biri qalar. 3-ü 5-ə vurdum, 5-i 7-yə. 5-i 7-yə vurdum, 3-ü 7. Hər ikisini 3-ə 7-yə vurmuşam. Burada hər ikisini 5-ə vurmuşam. Hər ikisini 3-ə vura bilərəm. 5 vur 3. Və belə hallar ola bilər. Birinci 3 dəfə 5 15, 5 dəfə 7 30. Yəni bizə nəyi verir? Bunu da bizə verir 40 50-ni verir. Amma 56 olduğu üçün alınmadı. 5 dəfə 7
Və 3 dəfə 7 bizə nəyi verir? Bu 35-i verir, bu da 21-i verir. Cəmləri 56. Deməli bir ədədimiz 35 imiş, biri də 21 imiş. Burada nə olacaqdı? 21 və 15. Bunların da rəqəmləri, üzr istəyirəm, bunlar da cəmi 36, bu da olmadı. Yalnız hansı halda mümkün olduğu buruqları bu cür götürəndir. Bu uşaqlar seçmə sualıdır. Bunu bu cür seçib cavabı alırıq. Qəşəng sualdır ama. M, N natural ədədlərinin kiçiyini tapın. Cavabımız 21 olacaq. Gəldim növbəti sual. 43. 43'te bize deyir ki, iki natural cüt ədədin əkobu və əbobunun cəmi 222 olarsa. Uşaqlar, ardıcıl cüt ədədlərin əbobu 2'dir, əkobu isə onların hasilinin yarısıdır. Mən bunu izahın kanalda vermişəm. Yenə deyirəm, yazarsız natural ədədlər Leibniz Akademi. Orada qısa konspekt izah eləmişəm. Tam izah deyil, amma əsas lazım olanları izah eləmişəm. İndi yazaq burada. Əbobları nə olar? Əbob A və B 2 olar. Əgər A və B ardıcıl cütdürlərsə, əkobumuz da nə olar? Onların hasilinin yarısı. Hətta mən istəyərdim ki, uşaqlar, burada onsuz da dim toplu izah olduğu üçün videonun nə qədər uzun olmağının bir önəmi yoxdur. Onsuz da siz girib baxa bilərsiniz istənilən hissəsinə. Mən burada bunun ispatını vermək istəyərəm sizə. Niyə belə olur? Ara sıra deyirəm, ispatlar da verim. Məsələn, uşaqlar, bir ədədimiz 2n olsun, cüt ədədimiz. Ondan sonraki nə olacaq? Ondan 2 vahid böyük. 2n-dir isə növbəti 2n üstəgəl 2 olacaq. İndi n-ə qiymət verirsəniz, məsələn 5, 2 dəfə 5, 10, 2 dəfə 5, 10 üstəgəl 2, 12, 10 və 12. Və bilim 7 verirsəniz, 14 və 16. Daim bu cür davam eləyər. Deməli, bunların gəlin əbobunu tapaq. Hər ikisində ortaq uşaqlar 2 var. 2-ni ortaq vuruq kimi çıxarsam qalacaq əbob. Bunda n, bunda isə n üstəgəl 1. İndi burada n və n üstəgəl 1 ardıcıl ədədlərdir. Biri digərindən bir vahid böyükdür. Yəni biri təkli, biri cüt belə deyək və ardıcıldılar da bunlar. Məsələn 5 və 6, 10 və 11, 9 və 10 və s. Ardıcıl ədədlərin əbobu 1 idi. 2 dəfə 1 cavabımız 2. Həqiqətən də istənilən ardıcıl 2 cüt ədədin əbobu bizə 2-ni verdi. İndi gəlin əkobu üçün də eyni şeyi göstərək. Əslində əkobu bundan sonra göstərə bilərik. Yəni burada bir dənə bu k-nı, b-nı k eləyərik. Əkob n və n üstəgəl 1-in əkobu nə olacaq? Onların hasili. Hətta istəyirsiniz şu aşağıdan yazım. Belə bir mürəkkəb olacaq hə? Qoy mürəkkəb olmasın. İndi buradan əkob yazıram təzdən. Əkob. 2n və 2n üstəgəl 2. Hər ikisinə yenə ortaq vuruq. 2-ni çıxartdım. Qaldı içəridə. N və n üstəgəl 1. Ardıcıl ədədlər qarşılıqlı sahədə olduqları üçün əkobları onların hasilidir. Cavabımız olacaq. 2n vurulsun. N üstəgəl 1. Ədədlərimiz 2n və 2n üstəgəl 2 idi. 2n var, amma bu n üstəgəl 1-i 2-yə bölüblər də. Fikir verin, 2n üstəgəl 2-ni 2-yə bölüblər, n üstəgəl 1 alıblar. Demək ki, bu a idi, bu b idi. Bu bərabər oldu. A vurulsun, b bölünsün 2. Bu da elə AB bölünsün 2-ni verir bizə. Yəni, ədədlərin hasilinin yarısı. Artıq bir mənalı olaraq yaddan çıxarmayacaqsınız ki, ardıcıl ədədlərin əbobları 2-dir. A, üzr istəyirəm, çox üzr istəyirəm, nə danışıram mən? Ardıcıl ədədlərin əbobları 1-dir, əkobları onların hasili. Bununla işimiz yoxdur, çünki onlar qarşılıqlı sahədədir. Amma ardıcıl cüt ədədlərin əbobları 2-dir, əkobları isə onların hasilinin yarısıdır. İndi bunu təmizləyək. Qayıtdım əvvələ. Deyir ki, əkob və əbobunun cəmi 222-dir. Ədədlərimiz A və B olsun. Əbobları 2-dir, əkobları isə hasilinin yarısı. Buna bizə verib 222. Buradan 2-ni sağa atsaq, A vur B bölünsün 2 bizə verəcək 220-ni. Buradan da A vur B bərabərdir 2 dəfə 220, yəni 440. İndi biz ardıcıl cütləri tapmalıyıq ki, hasilləri 440 olsun. Biri məsələn uşaqlar 20 olsa, biri 22 olar. 20-ni 22-yə vuranda nə olacaq? 440. Mən də birbaşa tapdım. Siz nə edə bilərsiniz? Vuruqlarını ayıra bilərsiniz. Yaxud da elə yaxşı olar ki, bunu düşünəsiniz ki, birinci sonu sıfırdan bitirsə və cüt ədədlərdən söhbət gedirsə, bir ədəd onsuz da sıfırdan bitən bir ədəd olmalı. Məsələn, 10 və 12, 20 və 22, 30 və 32 bu cür eləyəcək. Amma 20 və 22 daha uyğundur təbii ki, 400-ə yaxın olduğu üçün belə tapdıq. Gəlin 44-ü daha sürətli tapaq. 44. Əbobları yenə olduğu işi. Əkobları oldu hasilinin yarısı. Bu da bizə verib 420. İkini sağa atsaq olacaq. A vur B bölünsün 2 bərabər 420. Çarpaz vursam AB bərabərdir 840.
İndi burada da 20 də olmayacağına görə onda biz bunu belə götürək. 40 və 42. Buranda nə olacaq? 160. Bayaq 20 və 22 alınmışdı. Burada niyə alınmadı? Çox böyük götürdük, yoxsa kiçik götürdük? Bir baxın uşaqlar. Yo, bu çox oldu. Üzür istəyirəm, bu çox oldu. Burada 30'u 32'ye vuranda 900 ne kadar olur? Ona göre biraz aşağı düşer. Burada biz diyelim buna. Bir de bakım görünür səhv eləməmişim. 2 artı 3 cüzdənin əkobu ve bunun üzerinde 422'dir. 2'ni sağa attım. Oldu. Bu sualı tapmışdıq mı biz? 43'ü təmiz. Biz axıra çatdırmadıq. Yoxsa yox. Cəmi onlardan ən kiçiyini tapın. Ben uşağa geri qayıdım. Biraz burada görüm geri o kadar qayıda bilecek mi? O kadar qayıtmamış. Ebi yox. Baxarıq. 20 və 22 tapmışdıq da. 2 olacaq 20. Elə bilən burada 20 və... Yo, biz eni 20 tapmışdıq. Təzdən bunu yazacağım uşaq. Bir dən 22-ni, daha doğrusu 20, 44-ü bitirim, təzdən qayıtacağım. İndi. Hasiləri oldu deməli. 2 dəfə 840. 840-ın hansı ardıcıl 2 cütədə olduğunu tapmalıyam. Bunun bir sadə üsulu da A'ya 2N, B'ye 2N üstəgəl 2 verməkdir ki, arada 2 fərq olsun. Belə şifayı da tapmaq olar bunu. Gəlin biraz fikirləşik taparıq. Məsələn, 20 ilə 22 olduğu zaman bu 400 neçə oldu? Ona görə biraz artıra bilərik. 30, 28 və 30 ola bilər bir də. 28 və 30 ola bilər. Yaxud da 38 və 40 vəsə belə yoxlaya bilərik bir də. 28 ilə 30-u bir dənə yoxlayaq. 60, 240, 840. Deməli, biri 28 imiş, biri 30 imiş. Bizdən nəyi soruşurdu bu? Onlardan böyüyünü tapın. Cavabımız 30. Eyni sualdır bayaqkinin də. Ona uyğunlaşdırarsınız. Ən kiçik hansı idisə. O cür tapın. Çünki bayaqda necə idi? 43-də. 2 üstə gəl. AB bölünsün 2 bərabərdir. Deməli 222 idi. 2-ni sağa atdıq. AB bölünsün 2 oldu bizdə. 220. Çarpaz vurdum. AB bərabər 440. Buna dedim 20. Buna dedim 22. Böyüğü oldu 22. Kiçiyi de oldu 20. Neyi soruşurdu bizden? Kiçiğini soruşurdu. Yine yazmışım. Geldim 45. suala. 45'te uşaqlar yine tekrar sualdı ama burada biraz başka cür verilib. Burada artık özü bize verib ki A böl B beraber 4'te 3'tür. Biz artık buradan A'ya 3K deyirik. B'ye ise 4K deyirik. Çünkü A ve B aynı ədədin. Biri 3 misli, biri 4 misli. Fikir verin A'nı B'ye bölüb 3 bölü 4 alın. Ve bizden soruşur ekob AB yazaq. Ekob AB 3K 4K üstə gəl Əbu. Yine de 3K 4K. Bərabərdir 104. Buradan uşaqlar K'nı ortaq çıxarsaq qalacaq əkob 3, 4. Də gəl, əbob isə nə olacaq? K'nı yenə çıxaraq qalacaq 3, 4, bərabər 104. Əkob 3 və 4 üçün ardıcıl olduqlarından qarşılıqlı sadədirlər. Hasilləri olacaq. Bunu da K'ya vuranda olacaq 12K. Üstə gəl. Əbobları isə yenə də qarşılıqlı sadə olduqları üçün 1'dir. Biri K'ya vurdum üzerine gəl. K bərabər 104. Oldu 13K bərabər 104. K da bərabərdir. 8 mi olar? 8, 24, 104. K'nı 8 tapandan sonra gəlirəm burada yerine yazıram. 3 vur 8, 4 vur 8. Bu olacaq 24, bu olacaq 32. Bizden soruşur B çıxanı, yəni 32 çıxılsın. 24'ü, bu da olacaq 8. 46'ını artık biraz sürətli yazacağım uşaqlar. Burada belə fikirləşin. Düşünün ki K'nı ortak çıxarmışsınız. Burada qalıb 3, daha doğrusu 2 və 5. Burada K'nı çıxarmışsınız. Yenə qalıb 2 və 5. 2 və 5'in əkobu 10'dur. Onda 10K. 2 və 5'in əbobu 1'dir. Qarşılıqlı sadə oxlar üçün daha doğrusu 1'dir. Hasillərə əkobu verir. Bərabər 54. Buradan da 9K bərabər 54. K'da bərabərdir 6. K 6'dırsa bir ədədimiz 2 dəfə 6. 12 bir de 5 defa 6 30'dur. Cəmləri de olacak 42. Geldim 47. Yine işlek ve maraqlı bir sual. 47. Axıra-axıra gelip çatmış uşaqlar. Aslında bunu istəyərdim bir defa izah edeyim. 102 dənəsində ama artık insan yorulur ve yorulanda korkuram ki suallarda dikkatsizliği edelim. Neyse səhv yazın. Bayağı gördüğünüz gibi bir dənə suala geri qayıtdım. Əli dolanda bunu dim toplu üçün eləmək istəmirəm. Sınaqlarda olur bəzən, ona çox fikir vermirəm, amma dim toplu uşaqların öyrəndiyi bir yer olduğu üçün səhv qəbul eləyə bilərlər.
Gələk 42-yə baxaq. Burada uşaqlar hər ikisində ortaq vurğu bir dənə baxın görün. Tapa bilirsinizmi? N bərabərdir 57-nin kvadratına. 57 uşaqlar vuruqları ayırsaq 3 dəfə 19 deməkdir. 38 də 2 dəfə 19 deməkdir. Onsuz da başqa sahədə vurğu yoxdur. Ayrı-ayrı kvadratlarla yazsam 3-ün kvadratı vurulsun, 19-un kvadratı üstə gəl, 2-nin kvadratı vurulsun, 19-un kvadratı. Hər ikisində 19-un kvadratı ortaq olduğu üçün kənara çıxartdım. Yerdə qaldı 3-ün kvadratı üstə gəl, 2-nin kvadratı. Yəni 19-un kvadratı vurulsun, 3-ün kvadratı 9-dur, 2-nin kvadratı 4-dür, cəmi də oldu 13. 19-un kvadratı vurulsun, 13 yazdım. Bizdən soruşur, sadə vuruqların sayını tapın. 3 desəz doğru olacaq. 2 desəz səhvdir. Çünki 2 müxtəlif sadə vuruqların sayıdır. 3 isə bütün sadə vuruqların sayıdır. Gəldim son 3 sualımıza. Bəlkə əslində bura biraz da aşağı gəldik. 102 sualdır. 51, 51 bölərik. 52 də olar. Səliqəli olsun deyə 52, 50 eləyək. Oradan da 52 dənə yazaq. A və B ardıcıl natural ədədlərdir. Dedik ki, əkobları olacaq hasillərinin yarısı, əbobları olacaq 2, bərabər 58. Buradan da 3 vur AB bölü 2 bərabərdir. 2 dəfə 2, 4 sağa attım. Oldu 62. Bir dənə görək. Ardıcıl natural ədəddir. Ardıcıl cüt demir uşaqlar. Diqqətli olaq da biraz. Özüm-özümü tənqid elədim. Əkobları hasilləri olacaq, əbobları 1 olacaq, bərabər 58. Buradan 3AB bərabər, 2-ni sağa atsaq 60, hər tərəfi 3-ə bölsəm AB bərabər 20. AB elə bizdən soruşurmuş. Gəldim 49-cu suala. Əkobları, belki bir 49 yazaq bura. Əkobları hasilləridir, əbobları isə 1-dir. Bərabər 79. 2AB bərabərdir. 5-i sağa atsaq 84 olacaq. Onda AB bərabərdir. 84 bölü 2, yəni 42. Gəldim son sualımıza. 50. A və B ədədlərinin ortaq olmayan sadə vuruqların hasili 15'tir. Yəni C bərabər 15. Əbov AB. Bizə verilib 30. A üstə gəl B cəminin ən böyük qiymətini tapın. Yenə də uşaqlar burada A-ya biz deməli 30 daha doğrusu əbobları 30 30K B-yə də 30M deyə bilərik. Çünki əbobları 30-duqsa bu o deməkdir ki A da B də 30-a bölünür. Biri K-nın 30 deməli misli olsun, biri də M-in 30 misli olsun deyirəm. Sonra cəmin soruşur bizdən. Yazıram 30K üstə gəl 30M bərabərdir. Buradan da 30-u ortaq vuruq kimi çıxarsam K üstə gəl M qalacaq. İndi uşaqlar buradakı K və M ortaq olmayan vuruqlar oldu. Bu da onların cəmidir. Bəs buradakı C isə onların hasili idi. Onda mən yaza bilərəm K vurulsun M bərabər 15. Çünki S nə idi? Ortaq olmayan vuruqların hasili. Ortaq olmayanlar da K və M. İndi K vur M burada uşaqlar nə ola bilər? Bir ola bilər ki 3 vur 5 bizə 15'i verər. Bir də 1 vurulsun 15 bizə 15'i verər. Hansı görək olmaz onu tapaq. Böyük qiymət soruşur onsuz da. Deməli bir dəfə olacaq nə? A üstə gəl B cəmindən söhbət gedir. A'mız olacaq 30 vurulsun 1. B'miz olacaq 30 vur 15. Yəni K'ya 1, M'e 15 verdim. Çünki bak fikir ver. A'mız 30K idi. Burada diqqətlə baxın. B'miz də 30M idi. K'ya bir dəfə 1, M'e 15 verdim. Digər halda isə K'ya verirəm deməli. 3, M'e verirəm 5. Niyə M'e 5, K'ya 3 vermirəm? Çünki fərqi yoxdur onsuz da. Buradan aldım 30 və 450 ədədlərini. Buradan aldım 90 və 150 ədədlərini. Bizdən A üstə qəbə cəminin ən böyük qiyməti soruşur. Ən böyük qiymət burada olacaq. 480. Belə əziz şagirdlər, nəhayət sualların sonuna gəldi. Növbəti bölümün də sürətli gəlməyini istəyirsinizsə, şərhlərdə bildirə bilərsiniz. Çalışaram. Əbubəkovu bitirdim, sonra keçək növbəti hissəyə. Sağ olun, sağlıqla qalın. Növbəti bölümlərdə görüşənə dək hələlik.